Deməli, əziz izləyicilərimiz, bu qəlyanı endirmə salmışdım və dedim ki, sizlər üçün bunun çəkimini də sizlərə təqdim edeyim. Deməli, başlayaq. Qəlyanımızı belə gördüyünüz kimi başlıq qoymaq üçün yeri var şlanqı. Və bu şlanqı üzərində dəstə gördüyünüz kimi abratka, 4 abunu abratka deyilmək olur. 4 deyəndə, yəni birini çəkirik, 3 abratka olur bunları. Təmiz metaldandır. Üzərində gördüyünüz xüsusi işləmələr var. Bir sözlə mükəmməl bir qəlyandır. Deməli, çəkisi də haradasa bir 2 kilogram, 2 kilogram yarım olar. Yəni, ağırdır. Gördüyünüz kimi rezbadır. Diffuzerləndir. Diffuzer də çəkimi yüngülləşdirir. Daha rahat gəlir və səs də az çıxır. Deməli, rəngimiz də çəkdi. Və qəlyanımızın da gördüyünüz kimi suyun rəngini dəyişdi. Və indi qəlyanımızı bağlayaq. Qəşəncə nə? Və şlanqımızı açırıq. Deməli, şlanqımızı da daxil elədik. Qəlyanımıza projinimizi taxdıq və qəlyanımızın başlığını taxırıq. Qəşəng, bu da bizim maşamız yüksək səviyyədə. Və yeni gəlmiş çaşqamız Qulasar firması filtrləndir. Və bunu da sizlər üçün bu qəlyanda yoxlayacaq effekti. Deməli, kütülümüzü açırıq. Zəhmət olmasa bir dənə yaxından çəkəldim. Bu bizim kalautumuz. Bu da bizim çaşqamız. Gördüyünüz kimi çaşqamız filtrləndi və şüşədə aşağı hissəsi. Deməli, əziz izləyicilərimiz, kömürlərimizi də gətirdik və qoyuruq qəlyanımız dəmlənsin. Kömürümüzü də daxil elədik bura və gedək üçüncü kömürümüzü də gətirdik. Deməli, əziz izləyicilərimiz, üçüncü kömürümüzü də daxil eləyirik və qapağını da bunun taxırıq və gözləyirik qəlyanımız dəm alsın. 5 dəqiqə ondan sonra çəkib sizlərə tüsüsünü təqdim edin. Deməli, əziz izləyicilərimiz, qəlyanımız da ücret dəmləndi, hazırdır və indi sizə çəkib tüsüsünü təqdim edəcəm. Gördüyünüz kimi tüstüsü də boldur və 2 şlanqdan da çəkmək olur. Super effekt. Tüstü də gördüyünüz kimi dumaqdır. Səsi çox zəif çıxır. Bir dənə yaxından zəhmət olmaz çəkiliş edin səsin. Gördüyünüz kimi qəlyanın səsi yoxdur. Çox az bir miqdardadır. Çəkimi də həddən artıq çox yüngüldür. Yəni, super. Və abratkası da gördüyünüz kimi. Maraqlı abratkası var. Bunları belə əgər də aşağı, yuxarı, sağada. Abratka verə bilərsiniz. Yəni, o sizin, necə deyək, dizayn da fərqi yoxdur. Yəni, hatır və istəyirsiniz, onu da eləyə bilərsiniz. O cəhə sizin, necə deyirlər, öz seçiminizdən asılıdır. Amma qəlyan olaraq yəni, çox keyfiyyətli bir qəlyandır. Yəni, söz ola bilməz aparata. Tüstüsü də gördüyünüz kimi boldur, çəkimi də rahatdır. Yəni, super qəlyandır.